Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Allah mənə övlad payı verdi. Mən isə onun qarşısını aldım. Ondan sonra ana ola bilmədim. Allah cəzamı belə verdi. Dedi ki, get ağıllı ol. Mən sənə zamanında bunu etdim. Milli. Az bizim. Mediaya istinadən bildirir ki, bu sözləri müğənni Mətanət Əsədova qonaq olduğu Əgünə Sonra İctimai Sosial Verilişində deyib. Sənətçi bundan sonra ana olmaq istəmədiyini söyləyib. Demirəm ki, alınmır, dünyaya uşaq gətirməyi nəzərdə tutur. Red indi özüm istəmirəm. Niyə istəmirəm? İmamız xanım 93 yaşında ana olub. Yəni, həyatı bilmək olmaz. Dünyada ən çox sevdiyim nemət uşaqdır, övladdır. İllər keçib. Ana olmaq heç zaman gec deyil. Sadəcə yoruldum. İçimdəkini bir Allah, bir də anam bilir. Mətanət qardaşının ağır xəstə olduğunu açıqlayıb, kürəyimi söykədiyim, içdən məni başa düşən, dərdimi ələ salmayan, mənimlə oynamayan, dərdimi üzümə vurmayan yoxdur. Sığınıram qardaşıma. Allah ona şəfa versin. Son zamanlarda başım ona qarışıb. Səhhətində problemlər var. Canımın yarısı qalmışdı. Onu da qardaşım öz xəstəliyi və ağrılarla yeyir. Onunla hər şeyi bölüşürəm.